Əsas səbəb kimi daha çox milli valyuta olan realın dəyər itirməsi göstərilir. Belə ki, məhdudiyyətlərdən sonra İranda 1 dollar hazırda 85 min riala satılır. Aprel ayında isə bu rəqəm 57 500 rial olub. Hazırda kriptovalyutalar ölkədən kapital axınının əsas mənbəyinə çevrilib. Bu arada İran parlamenti, İqtisadiyyat Komitəsinin sədri Məhəmməd Rıza Pur İbrahimi hökumətin Rusiyada daxil olmaqla digər ölkələrlə ticarətdə dolların təsirindən çıxmaq üçün kriptovalyutadan istifadə imkanlarını nəzərdən keçirdiyini açıqlayıb. Komitə sədri bildirib ki, hazırda bu məsələnin texniki tərəfləri həll olunur. Əgər bu plan reallaşarsa, Rusiya və İran qarşılıqlı ödəmələrdə kriptovalyutadan istifadə edən ilk dövlətlər olacaq.